Salam deyirəm. Əleyk salam. Nə olur? Veş, veş. Çox gözəl. Köynəyi təzə yumuşam. Sərxan, bir dənə nərdivan gədi pərdəni vuraq. Sən Allah niyə sol verdin? Köynəyi təzə yumuşam da oradan. Deyəcək, Ariel'in gəlir, səndən deyəcək. Yo, yo. Şampun para çox iyi gəlir. Şampun iyi gəlir, qəşəyir. Mənim bir dənə duxum var. Bu sözü mənə çox tez deyirlər. Neysə ki, belə. Çox yaxşıdır, çox yaxşı. Halal olsun. Ən azından əsas oldu təmizlik. Təmizlik, bəli, təmizlik. Onun təzəsi çıxıb qabı yuyan iyi gəlir.